Ona görə deyirəm mən kimi kimi deyim ki geyinə bilərəm. Heç kəs mən özüm geyimin mən yeniliyi gətirmişəm geyimimdə. Qarışıq rənglərdir. Ayaqqabı nə bilim taykeşdi, əlcək taykeşdi, sırğa taykeşdi. İlk dəfə mən taxmışam. Mən kimə oxşadım ki özümü? Nə deyim? Yalandan özüm özümə nə böhtan atım ay başıma dönüm. Düz demirəm? Düz demirəm? Düz deyirsiz, Elza xanım. Heç şübhəmiz yoxdur. Lakları birinci ilk dəfə lakı rəngbərəng Elza Seyidcahan çəkib Azərbaycanda. Azərbaycanda ilk dəfə. İndi bütün salonlarda ən bahalı manikürlər rəngbərəng. Biri bu barmağına qaş qoyur, birinə gəlinlər. Yəni nə oldu? Müzakirələr olurdu. İndi müğənnilər var ki, sırğanı belə taydakiş taxırlar. Deyirlər ki, mən yenilik eləmişəm. Yox, o mənim istifadə eləmir, mən onu istifadə eləmişəm. Deyim, mən Röyam. Röyam mənə bir neçə paltar verir. Hətta 11 paltarım mən klipə də geyinib çəkilmişəm. Sən də get klipə. Sən də get, sən də get, nə gidənlər görmüşəm. Dünya dağla, dünya iki dünya bir ola. Ömür boyu bir paltar geyinərəm. Mən gedib kiməsə demərəm ki, paltarı ver, mən harasa geyinim. Mən yoxdur, ömür boyu bir paltar geyinəcəm. Bacı, mənim bu paltarım da göşək. Kompleksə girmirəm. Yəni ki, bu gün də bunu geyinərəm, sabah bunu geyinərəm, cəmaat mənə deyər ki, bu günlərdən bunu geyindin, cəmaat desin də. Mən ağarım, cəmaata görə indi gedib küçələrə düşməliyəm, paltar tapmalıyam. Mənim kefim belə sürür, bir paltar geyinərəm, bir il, iki il sürür. Bacı, mən... Şükür Allahın bu gününə ki, Allah təala bizə dünyəvi nəfs verməsin. İstəmirəm, yox. Mənim yəni ki, hansısa müğənni ilə eyni əlbisədə olmağı düzgün deyil. Amma olub belə şey başıma gəlib. Gəlmişəm bir tədbirə, səhnəyə çıxmağa. Deməli, məndən öncə ifa eləyir Sevdə Yahyayeva. Sevdə Yahyayeva enir səhnədən. İkimiz də eyni paltarda. Mən də ondan sonra səhnəyə qalxıram. Ay Allah. Səhnəyə qalxanda da baxmayaraq ki, böyük bir tədbir idi, yubiley idi, nə idi, bax belə bir şey idi. Məcbur oldum deyim ki, yəni ki, ikimiz də eyni paltarda fikir verməyim. Yəqin alverçimiz də eyni adamdır. Ya zarafatda saldım yəni ki, amma doğrudan da nə onun xor. O da belə qızardı. Mən də belə bir təhər oldum ki, necə oldu eyni tədbirdə? Bir var ki, yaxşı arada bir iki nəfər adam olsaydı, hiss olunmazdı. O düşür, mən qalxıram. Necə ola bilər? Birinci səfərdə eşidirəm. Bəlkə kişilər istifadə edə bilər. Mən valla birinci səfərdə eşidirəm. Sadəcə mənim bir qarderob gecə geyimlərim var ki, qaşdı, belə uzun şleyfli, qalıb ortalıqda toz basıb, düşünürəm onu kimə verim. Həyatı boyuna xoşlamıram kimsə mənim paltarımı giyinə, ya da mən kimsənin paltarını giyinəm. Onsuz da mən elə dəbdəbəli paltar giyinən adam deyiləm, bunu hamı gözəl bilir və heç o fikirdə də deyiləm ha. Söhbət ondan getmir ki, ya ona imkanım çatmır və yaxud imkanım çatırdı, amma sadəcə xoşlamıram. Nə oldu, pis oldu, yaxşı oldu, ancaq özümünki olub. Nə bəlkə də ola bilər, nə mən heç kimin paltarını geyinməmişəm. Geyinmək ayıb deyil, sadəcə elə yaxın münasibətdə olmamışam ki, əgər o mənim paltarını deyil, mən də onun paltarını geyinərəm. Mənzurə xanım, bəs sizin paltarlarınızdan istifadə eləyən olub? Hə, istəyən olub, hə, vermişəm geyiniblər, amma adını demeyim də. Deyim sənə necə, elə bir keçə onu ilk dəfə mən də geyinməmişdim. Sonra mən onu da ifrə geyinmədim. Sadəcə elə də, yəni gündəlik belə geyindim. Amma kiminsə paltarını ifrə geyindim, çıxın mən belə şey eləməmişəm. Geyimdən söz düşmüşkən, sənətçilərdən ən bahalı geyimlərinin qiymətini də öyrəndik. Amma ən bahalı sportivini geyimim olub 1000 dollara almışam, 800 manata. Ən bahalı səhnə geyimim uzaq başı 300-400 olar. Ondan artıq, valla yalandır. Baha yox, baha mən bir dəfə paltar almışam, da almaram. Bir dəfə 1700 neçə manata paltar aldım, mən dedim, bir də belə baha paltar almaram. Aldım, yüzünü deyim ki, apardım da qayt aldım. Bir dəfə geyindim, gördüm, hə, 1720 manat idi. Qaşlar töküldü təmiz, onu da apardım, qayt aldım. Ən bahalı, ən bahalısı yoxdur. Mən ancaq sadə bir şeylər geyinirəm, bahalı yox. Ucuzu 10 manat. Ən
ucuz 10 manat. Bahalısı da ki, bahalısı yoxdur. Çünki mənim üçün bahalı ucuz fərq eləmək. Əsas odur ki, yaraşırmı? Bitdi. Məclis idarə etdiyim kostyumlar olubdu. Yəni, o da elə də bahalı deyildi. Yəni, adi bir kostyum idi. Əynimə oldu, 400-500 belə. Əyəqqabı olub 300 manata. Mənim odur ki, ən bahalı geyim Elzan əynindədir. Əgər mənim qiymətim 10-dursa, mənim paltarım da 10-dur. Mənim xoşum gəlmir o insanlardan ki, çıxırlar, oy, 10 minə sumka gördüm, mən sumka beynimdə qalıb, o sumkanı gedib almalıyam. Ayıbdır, 10 minə insanlar özlərinə ev almaq istəyirlər, pulları yoxdur. Sən sumkabın pulunu, halbuki sən vaxtıkən olub çöllərdə olmuşsan, nə evin olmayıb, heç nəyin olmayıb. İndi gəlmirsən sumkanla insanlara, acıq verirsən, insanlara dərd verirsən. Bu da keçirdiyimiz sorğunun nəticəsi. Sənət əhlinin daha bir maraqlı tərəfini də öyrənmiş olduq. Xəzər TV-nin aparıcıları bir araya gəldi. Səbəb nə bayram, nə də toydu. Səbəb Xəzər TV-də yayımlanan verilişlərin afişaları üçün foto sesi oldu. Xəzər TV-nin aparıcıları fotokamera önündə. Ailənizin Xəzərində illərdir yayımlanan və ekranlarda yeni olan verilişlərin aparıcıları bir arada. Türkiyəli fotoqraf Cihan Dəvəcinin fotokamerası önünə keçən aparıcılar verilişlər üçün fotosesiya etdirdilər. Can you feel me? Həyat sən nə qəribəsən, bir ailəm var dizilərini çəkdik. Sağ olsunlar, Hazar yönetimi bəyəndi. Onun bənzər bir proje idi. Programlar için yapıyoruz. İnşallah hayırlısıyla iyi olacak. Çeşitli programlar var. O programları inceledim. Yani daha önce çekilmeyen programların fotoğraflarını çekmeye çalışacağız. Bunlar afişlerde kullanılacak. Kanal içinde çeşitli reklam mini kliplerde kullanılacak. Cihan Bey, aparıcılarımız kaprizli değiller ki. Kaprizli diye duydum ama hiç kaprizli değiller. Çok iyi insanlar, çok alçak gönüllüler. Hani belki dışarıdan öyle geliyor olabilir ama bence hiç değiller. Hani ben onlardan daha kaprizliyim aslında bakılınca. Bu balaca ise Nuş Olsun verilişinin aparıcısı Sema Abbasova'nın oğlu Ömer'di. Bohçasının Leylası həmişə olduğu kimi məhz bu fotosesiya üçün də Gülnarə Xəlilovanın milli geyim kolleksiyasına müraciət eləmişdi. Beləcə bizimkilər həm işlədilər, həm də əyləndilər. Xeyirli, uğurlu olsun. Həm sənəti, həm də səmimi açıqlamaları ilə seçilən xanəndə Elnarə Abdullayevadan maraqlı xəbərimiz var. Elnarə xanımı sevənlər ekrana yaxın əyləşsin. Prodüser Asif Kərimov kimlərə irad tutdu? Fonoqram oxuyur. Fonoqramda da 4 dəfə paltar dəyişir. Hansı məntiqlə? Elnarə Abdullayeva sevənlərinə səsləndi. Kefiz istəsə gəlin də, gəlin oturun görün bizdən ağayırıq da, nə olar, hə? Ədən eşitə versən, qardaş, bu nə deyir? Abdullayevanı iş başında görüntülədik. Xanəndə konsert hazırlığındadır. Fevralın 20-si, cəmaat, Allah qoysa, qismət olsa, canınız sağ olsun, cibiz dolu olsun, kefiz kök olsun. Kefiz istəsə, gəlin də, gəlin oturun, görün bizdən ağayırıq da, nə olar, hə? Gəlin zəfər çalaq, hamımız bir yerdə. Elnarə xanım artıq musiqiçilərlə birgə konsert məşqlərinə başlayıb. Hə, məşqləri xeyli var, vaxtı var, başlamışıq. Demək olar ki, daha məşqlər yavaş-yavaş
belə o necə yuvarlaqlaşmaq üzrədir. Konsertdə Elnarə xanımın ifasında muğamlarla yanaşı estrada mahnılarını da eşidəcəksiniz. İndi yavaş-yavaş siz bu estrada ansamblımızı bilirsiniz. Yəni hələ tarkama olan aroniklər hələ yoxdur. Onlar sabah olacaq Allah qoysa. Estrada mənə maraqlı gəlir. Yəni mən bilirsiniz öz janrda janr belədir ki, janr məsələn muğamdır filandır, yəni o tərəfdə. Yəni o tərəf həmişə olur. Amma bunlarla məşq edəndə daha belə qəribə bir ruhda oluram. Ölüm yatağında can verən zaman dursa bağışım üstə mittəbib olmaq. Küskünəm, balalam göz gəzdirib axtaran zaman bir ki sən lomanı gəzirə bana əzabı canına qurub bana mana yana canana qurub bana sana. Deyəsən konsert qabağı biraz naxoşdamısınız? O gün bir veriliş vardı, orada çəkilişdə mənə soyuq oldu. Mənə soyuq oldu, ona görə mən deyirəm ki, mən çəkilişə zada çağırmayın, mən deyəsən soyuq, hə, soyuqlayaram, qorxuram. Elnarə xanım, konsert neçə gün olacaq? Hələlik bir gündür, bir gün inşallah verək. Bir də yüzə asmənim deyirlər ki, deyirlər bir iki gün eləyək, bəlkəm bir. Deyirəm ki, qardaş, deyirəm, deyirəm, görək, amandı, hələ bir qoy görək, bir konserti, bir günün konsertini yola verək. Həmişəki kimi bu dəfə də prodüser Asif Kərimov Elnarə xanımın yanındadır. Konsertin məsuliyyətini Asif bəy öz üzərinə götürüb. Asif bəy, konsert hazırlığı necə gedir? Elnarə xanımla aranızda fikir ayrılığı yaranmır ki? Sənətlə bağlı heç vaxt o mənə mübahisə eləmir. Repertuardan tutmuş, geyimdən tutmuş, musiqilərdən tutmuş. Oxşum, oxumaqdan başqa Elnarə xanım heç nə qarışmır və belə də olmalıdır. Oxuyan işi ancaq oxumaq olmalıdır. Prodüser və müğənninin əsas diqqəti konsertdə səslənəcək musiqilərə yönəlib. Çoxlarından fərqli olaraq, onlar geyimə çox önəm vermirlər. Ümumiyyətlə, sadəcə bizdə musiqi ikinci plana düşəndə mən əsəbləşirəm. Hamı, onların o yüz işlərdir. Bizim işimizdə, yenə deyirəm, ilk növbədə musiqi dayanır. Onlar yaxşı olacaq, çox yaxşı. Olmayacaqsa o böyük problem deyil, amma musiqinin yaxşı olmaması böyük problemdir. Təbiidir ki, birinci musiq olmalıdır. Və ora gələn indi mənə qulaq asacaq, uşaqlara qulaq asacaq, bizim bu neçə vaxtı əziyyətimizi göstərəcək, güyər ki, indi biz nə qarmışıqsa. Amma mən, məsələn, durum elə yalandan elbəzə düzəyliyim, amma oxumaq qalsın ikinci yerdə o yox. Amma yəni geyimlərimizdə, ondan işlərimizdə hamısı, maşallah, şükür Allah, hamısı qəşək, yüksək səviyyədə. Ədən eşdə versən, qardaş, bu nədir? Prodüser bir çox sənətçilərə öz iradını da bildirdi. Bilirsiniz, hər bir elementin əsası olmalıdır. Mən niyə paltar dəyişdim? Belə ifa elədim ki, məsəl üçün, köhnədən qədimdən aşıqlar paltarını dəyişirdilər. Çünki dövran edirdilər. Bir saat, iki saat oynayırdılar. Bunlar tərcihlər. Yaxşı, sən konsertdə niyə paltar dəyişirsən? Bacının biri çıxır, fonoqram oxuyur. Fonoqramda da 4 dəfə paltar dəyişir. Hansı məntiqlə? Axı, mən sənin paltarına baxmağa gəlsəydim, gül kimi modellər var, səndən də gözəl, səndən də qəşəng, onların paltarlarına baxarım, düzdürmü? Hər zaman sadə görünməyə çalışan Elnarə xanım bu konsertdə də öz dili ilə desək, orbitində olacaq. Yəni, bilirsiniz, mən ümumiyyətlə, özünüz bilirsiniz də, mən bu bəzək düzəyə işində xoşum gəlmir, zəhləm gedir. Hələ belə vaxtda mənim orbitdən çıxardırlar məni. Onda qala ki, konsert günü, qardaş, bir dənə paltar, geyin, gəl, otur, dur, çıx, get, vay zədə. Həqi deyirəm, yoxsa onu çıxardı, bu geyin, bunu çıxardı, bu Allah səbir verib da, ay tövbə, bəxtə verdilər. Mənim heç səbrim də yox, hələ əslində, Asif deyir, əslində, yenə deyirəm ki, o... İkinci ki, bu klassik estrad, bu ona görə mən bu deyir ki, yenə də orada bir geyim başqa olmalıdır, uşaqların geyimi, sənin də geyimin də. Məndən olsa elə orada narodiklərin yanından durub gəlib, bunların deyəndə həmin paltarını oxuyub, çıxıb gedərəm. Yəni, əslində mənə qalsa. Elnarə xanım, konsertinizin yadda qalan bir konsert olacağına bəri başdan inanırıq. Odur ki, elə bəri başdan da sizi təbrik eləyirik. İnşallah konsertdə görüşərik.